Ben Yedder, Mbappé, zərbə mövqeyindədir və hesab açılır. 26-cı dəqiqədə məhz Griezmann uzaqdan zərbə və hesab açılır. 21-ci dəqiqədə Oktay Məmmədovun komandası Gəncə Poet bu görüşdə hesabı açır. Daha bir qol vurula bilər və 3-0. Növbəti qol vuruldu. Gəncə Poet komandası üstünüz uzaqdan zərbə və əla bir qol alındı. 4-1 uzaq məsafədən zərbə vuruldu. Zərbə vurulur və məhz bu zərbə ilə də 23-cü dəqiqədə Cəmal Baxşəliyev hesabı açır 1-0. Ben Yedder. Ben Yedder və 2-0. 40-cı dəqiqədə Cəmal Baxşəliyev Ben Yedderin sayəsində fərqi 2-yə çatdırdı. Mbappé və 3-0. Neşələ sayılırsın üstünlüyü davam edir və daha da artır. Uzaqdan zərbə və növbəti qol vurulur. 5-0. Əla zərbə alındı. Cəmal Baxşəliyevin komandası fərqi 5-ə çatdırır. Peredonda qalır ötürmə və qol. 60-cı dəqiqədə meydan sahibləri və qonaqlar fərqlənirlər. Lənkəran Heroes komandası hesabı açır. Fərhad Ağayevin komandası.